Bir qayda olaraq iş axtararkən insanlar daha çox qlobal sazişin bəndlərini icra edən qurumlar arasında seçim edirlər. Çünki bu sazişin müddəaların gözlənilməsi həm də işçinin hüquqlarının qorunması deməkdir. Bunu BMT-nin qlobal sazişin BMT münasibətləri və tərəfdaşlıqları üzrə baş direktoru Angus Renye Azərbaycanda məsuliyyətli biznes mövzusunda keçirilən konfransda deyib. Onun sözlərinə görə qlobal saziş şirkətlərin məsuliyyətli biznes qurması deməkdir. Bu da özündə 4 amili ehtiva edir. Bunlar insan haqlarına hörmət, əmək hüquqlarına riayət olunması, ətraf mühitin çirkləndirilməsinin və korrupsiyanın qarşısını almaq istiqamətində görülən işlərdir. Bu o deməkdir ki, şirkətlər iqlim dəyişikliyinə qarşı mübarizə aparır, işçilərin haqlarını tapdalamır, biznesi qanun çərçivəsində aparır. Şirkətlərin qlobal sazişə qoşulması o deməkdir ki, şəffaf biznes aparılır. Bu, BMT-nin daha yaxşı dünya üçün mübarizə aparan şirkətlərlə iş birliyi qurmaq istəyindən irəli gəlir. Qlobal sazişin 10 prinsipinə riayət edən şirkətlərlə daha çox beynəlxalq şirkət iş qurmaq istəyəcək. Azərbaycandan Sokar Aqışı yeganə şirkətdir ki, qlobal sazişin lider şirkəti elan olunub. Qurumun baş direktorunun sözlərinə görə, Sokar Aqışı yarandığı gündən dayanıqlılıq prinsiplərinə sadiq qalıb. Özünün biznes strategiyasının qurulmasında hər zaman davamlı inkişaf prinsiplərini tətbiq edib. Biz uzun müddətdir ki, müxtəlif forumlarda bu istiqamətdə təcrübə mübadiləsi aparırdıq. 2018-ci ildə müəssisəmiz qərara gəldi ki, qlobal sazişin üzvü olsun, biz qoşulduq qlobal sazişə, BMT qlobal sazişinə və 2019-cu ilin sentyabr ayında biz BMT qlobal sazişinin lider şirkəti olaraq elan olunduq. Bu, Azərbaycan şirkətləri arasında bir ilkdir. Tədbirdə qlobal sazişə daxil olan şirkətlərin qadın haqlarının qorunması istiqamətində töhfə verdiyi vurğulanıb. Qeyd olunub ki, qlobal saziş hesabatları şirkətlərin kredit alma imkanlarına da müsbət təsir edir. Fikrimcə, qadınlar iqtisadiyyatın aparıcı qüvvələrindən biridir. Gürcüstanda bu istiqamətdə çox böyük irəliləyiş var. Amma hələ ki, görüləcək işlər çoxdur. Azərbaycanda da bu məsələlərə diqqət ayrılması çox yaxşı göstəricidir. Qadınlar təhsil və iş mühitində eyni şərtlər altında ölkə iqtisadiyyatına öz töhfələrini verərək daha güclü iqtisadiyyatın qurucusuna çevrilə bilər. Türkiyədə bizim Global Compact prinsiplərini və ilkelərini yapacağını, uygulayacağını taahhüt edən və bu konuda raporlar yayınlayan 250 tane kuruluş var. Bunların 150 tanesi şirkətlər. Bu şirketlerin yaklaşık yarısı 50 milyon doların üzerinde ciro yapan, dörtte birde 1 milyar dolar üzerinde ciro yapan şirketler. Bu şirketler ayrıca bir de akademisyenler var, sivil toplum kuruluşları var. Ama şirketlere gelince bu şirketler ne yapıyorlar? İşte biraz önce gördüğünüz bu 17 ilkeyi nasıl uyguladıklarını ve burada ne tür neticeler aldıklarını her sene bir raporla kamuoyuna açıklıyorlar. Tədbirdə biznes mühitində uşaqların haqlarının qorunması, qadınların işgüzar mühitdə eyni hüquqlara malik olması məsələləri də müzakirə olunub. Sevinc Əminzadə, Rəşad Ağamaliyev, CBC.